Masada insanlar kutlandırır. Efirler, kanallar. Aha, kimin? Size getirdiğimiz vaklar. Su adı Ali Yuvan. Yaşı 28, təhsili Ali. Aşık. Görenler de karşı oluyor. Görenler de. Allah ne gündeydi ya. Ne gündeydi? Vay vay, içine çil keçip dur. 12-13 yıl keçip. 12. Ha? Var ne bilir. 12 yıldan da çok. Yok, 28 yıl. 11 yıl. 11 yıl. Agırılan şey olarak helaleme. Bakın da Samir. Bu da aşkınız. Ay Allah. Ana. Geçen de ora. Bağışlar, bu da niye bağıştı? Bakalım. Çok ağla, çok sağ ol. Jeste bak. Jeste bak. Benim hoşuma geldi. Jeste bak. Jeste bak. Gelin ay Allah. Ay Allah. Ay Allah. Ben meyve getirdim ki meyve yiyin. Sen yığıştırın aynı onu. Yığıştırın. Sıfıralarım vereyim. 11 ili. Ay Samira. 11 iyi. Doğrudan az değil. 11 değil. 12'de. 12'de. 28 idi. 9 sokak. Bu zamanı niye çağırdı söylüyorum. Kavgaşım paylama. Yarışmaydı. Ay biçmeye girdim. Samir orada keşet torbası. Günlerimiz var idi. Ey ay gel. Sen ne günler idi, ne güzel vaxtlar idi. Hakikaten. Çok çok roman dəsti hediye eləmişdi o hələ də durur. Doğrudan açmamsınız hələ. Cəhizli verəcəksiniz onu. Mənə də o hamam dəstini sən hamama girməmsən deyə istifadə eləməmsən. Yoxsa nədir o vaxtlar? İstifadə eləmişəm elə durur hələ. Doğrudan sədaqətli adamsan. O qədər gözəldi ki, onu atmağa heç vaxt əlim gəlmədi. Bax, mənə nə hədiyələr verilibsə, mən hamısını saxlayıram. Çox belə göz bəbəyim kimi saxlayıram. Məsələn, xatirədən yax kimi də bir hədiyəm var, evdə qoymuşam. Çox xoşum gəlir ondan evdədir. Hə. Yəni, o gün özünə də şəkilini göndərmişdim ki, bax, hələ saxlayıram. Yəni, mənim elə şeylərə çox sadaqətim var. Yəni o adına lüb deyirlər, birini sevib və qalan adam. Bizim evdə bir şeyimiz var, ora yığırıq hamısını. Hə, yəni kimdən nə hədiyələr varsa. Əli, sən Qobustandan gəlib keçsən həmişə, yoxsa? Tamam, sen yana bak gör, rahat dur bari. Hardan geldim dedim ben. Şehirde kalmışsın ha? Yok. Niye? Allah kısmet eylesin inşallah. Al bir yerden. Ama niye böyle fıstırlık oldu? Ne oldu? Ne? Hakikaten yok, ben akamın yanında kaldım. Orada. He, bizim hamımız. Allah can sağ olsun.